Hünkar Abdullayeva, 18 sayı məktəb. Dünya 5 gündükdür, yoxsa? Bəli, bu da çox belə fəlsəfi bir sualdır. Dünya 5 gündükdür o mənada ki, insan doğulur və haçansa bu dünyanı tərk edəcək. Yəni, bu doğrudan da belədir. Ancaq başqa mənada, dünya 5 gündükdür deməli onda sən heç bir məqsəd qoyma qabağında, heç bir şeyə çalışma, heç bir şeyin dalıcan, qaçma günah falan eləmkəli deyilən dünya 5 gün öləcəyik də. Gəlim, uzanım bir yerdə oturum, gözləyim ki, vaxt haçan gələcək, mən talaq edəcəm, o da düzgün deyil. Ona görə mən yenə deyiləm, dünya 5 gündükdür. İnsan çalışmalıdır ki, bu həyatda, bu dünyada bir iz görsün.